Tamam, değerli mühendiler ve şagirdler. Say sistemlerinin izahına devam edilir. Deməli, onluq say sisteminde verilmiş 16'nın kvadratı üstəgəl 17 ifadəsinin nəticəsini 8'lik say sisteminde yazın deyə birinci sualda. Biz bunu müxtəlif yollarla həll edə bilərik, amma ən rahat yola getməliyik biz. Biz birinci qeyd edək ki, 16'nın kvadratı üstəgəl 17 yazaq və birinci işimiz nə olsun? 16'nın kvadratını 8'liyə keçirib, sonra 17'ni 8'liyə keçirək və cəmləyək. 16'nın kvadratı bərabərdir. Biz bunu bu formada yaza bilərik. 2 üstü 4 üstü 2 yaza bilərik və bu edir 2 üstü 8. Və mənim bir qaydam var ki, 2 üstü 5, məsəl üçün, bir yanında 5 sıfır deməkdir. İkilik say sistemində, amma baxın, əsasına görə. 8 üstü 5, bir yanında 5 sıfır deməkdir. Amma 8'lik say sistemində. Mən bunu 2 üstü 8'i 8 formasına necə yazarım? Yazarım 2 üstü 3 üstü 2 yazaram ve tamamlamak için de yazaram ki vurulsun 2 üstü 2. Yine de hesaplayanda 2 üstü 8 cevabını almış olurum. Beraberdi. 4 vurulsun 8'in kvadratı alırım. Bakın indi gəlin burada rahat yolu. 4'ü de 8'lik say sistemini ifade edilir. 8'in kvadratı. 4 onsuz da 8'lik say sistemini ifade edilir. 4 öz olur. 8'in kvadratı ise 1, 0, 0 olur. Tabii ki bunlar 8'lik say sistemidir. Və 8'lik say sistemində de biz vuranda 1, 0, 0'ı vursaq 4'e 0, 0, 4 eləyir. Birinci cavabımız 4, 0, 0 oldu. Deməli 16'nın kvadratı bərabərmiş deyə 4, 0, 0'a. 17'ni de biz adi qayda 8'lik say sistemində çevirsək yazarıq ki burada 2 dəfə 16, burada 1 dəfə 2 və 1. İndi 4, 0, 0'ın üstünə 2, 1 gəlsə, burada 1, burada 2, burada 4 eləyər cavabımız. Deməli nədir burada? B variantı olmuş oldu. Biz bunu belə deyim ki, adi hesablamadan da işləyə bilərik. Adi hesablama dediğimden nəzərdə tuturam. Yəni siz normal şəkildə 16'nın kvadrata yüksəldərsiniz. Yenidən üzerine 17'ni gəldikdən sonra keçirərsiniz 8'li say sistemini. Amma bu heç əlverişli yol olmaz. Yəni buna diqqət eləyək ki, bu qaydalardan gedək. Eğer neyse başa düşmeseydiniz, sizin için karanlık kalsın, nömrəm orada var. Bu derslerin çekiş için xüsusi grup ayırmışam. Orada o grupa daxil olub, oradan da mənə yaza bilərsiniz. Fərqi yoxdur. Heç bir zaman, vaxt məhdudiyyəti, gün məhdudiyyəti olmadan istədiyiniz sualı verə bilərsiniz. Hansı yazılış yanlışdır deyir. Gəlin baxaq. 1, 0, 1, 5 onluq say sistemində ola bilər mi? Ola bilər. Burada her şey normaldır. 9'luq say sistemində iştirak edən rəqəmlər burada var. 8'likdə burada var. 7'likdə burada hamısı var. Amma baxın, 4'lük say sisteminde 5 yoxdur. 4'lük say sistemi nədən təşkil olunur? 0, 1, 2 və 3'dən təşkil olunur. Burada isə 5 verib, ona görə Y variantı yanlış olduğu için doğru cavabımızdır. Ədədi təşkil edən simvolların qiymətinin simvolun mövqeyindən asılı olub olmamasına görə say sistemleri hansı iki qrupa bölünür? Biz bunu bilirik ki, mövqeli və mövqesiz olaraq iki qrupa bölünür Y variantı. Göstərilənlərdən biri mövqeli say sisteminə aid deyil. Təbii ki, burada Rum say sisteminden gedir söhbət. B variantı. Say sisteminin əsas dedikdə nə nəzərdə tutulur? Məsəl üçün, biz ikilik say sistemi dedikdə nə nəzərdə tutulur? 0 və 1, düzdür mü? İştirak edən simvolların və yaxud da rəqəmlərin sayı. Görək burada harda var. Say sisteminin son simvolu xeyir. 0 ve 1'lerin sayı. Xeyrin 0 ve 1 burada yazdım ben. Hiç bu cevaba bakmadım. 5'lik say sistemi olsaydı 0, 1, 2, 3, 4 olardı. 0 ve 1'den geçmiyor ki burada söhbət. Görün 2 tane farklı rəqəm var. Say sisteminin 2 simvolu. Xeyir. Say sistemi təşkil edən simvolların sayı. Doğru cevabımız D variantıdır. Hansı variantda ikilik say sistemini təşkil edən simvollar düzgün göstərilib? 0 ve 1. C variantı. Hansı yazılış yanlışdır? Deyir burada da. Baxaq görə hansı yazılış tapım tez. Hə, yenə baxın D variantı. Çünki ikilik say sistemində 2 ola bilməz. Yalnız 0 və 1-lərdən istifadə oluna bilər. İkilik say sistemində verilmiş ədədlərdən hansı cütdür? Aha, bunu çox belə deyək ki, hesablamağa ehtiyac yoxdur. Sonu 0 ilə bitirsə cütdür, sonu 1 ilə bitirsə təkdir. Burada olur nə? C variantı. Bizdən nəyi soruşur? Cütü soruşur. 16'lık say sisteminde yazılmış ədədin her bir simvolu neçə ikilik rəqəmə bərabərdir. Yəni 16'lık say sisteminde deyir ki, bir simvol neçə bit yer tutur. Çünki ikilik rəqəmlərin her biri bir bit yer tutur. Deməli 16'lık say sistemi 4 bit Y variantı.
10. sualda deyir ki, hansı yazılış yanlışdır? Elə baxan kimi burada F, C'ni görürəm. Bu yanlışdır. Çünki 16'lıq sayı sistemində F'den o tərəfə getmir. C burada yanlışdır. İkilik sayı sistemində verilmiş ədədlərdən hansı təkdir? Bayaq dediyimiz kimi sonu 1 ilə bitən təkdir. Burada da B variantı. Hansı variantda 8'lik sayı sistemi təşkil edən simvollar düzgün göstərilib? 0'dan 7'ye qədər. B variantı. 13. sual. Verilmiş ifadənin açıq yazışından istifadə etməklə x16'nın qiymətini müəyyən edin. Baxın, mütləq burada qüvvətlərə fikir verməliyəm. 0, 1, 2, 3 var. Ortada qırılma yoxdur. Qırılma olsaydı, çünki məsəl üçün burada birbaşa 2'dən 4'e keçsəydi, deməli 3. indeksdə duran, 3. indeksdə duran nədir? 0 imiş. Çox güman ki, bunun haqqında bir neçə sual qarşıda bizi gözləyir. Gəlin baxaq. Bu hansı yazılış ola bilər? Bu 15'dir, yəni F'dir. 10, yəni A'dır. 1 ilə 1 özüdür. 12 de A, B, C'dir. Düzdür mü? Belə. 0, 1, 2, 3. Bunun açıq yazılışı nədir? Açıq yazılışını bunu bərabərləşdirə bilərik. Sanki bunun əvvəldir. Baxın, bu 15 vurulsun 16'nın kubu. Bax, 16'nın kubu, 10 vurulsun 16'nın kvadratı, 1 vurulsun 16 üstü 1, C vurulsun 16 üstü 0. Deməli, haradadır? B variantında doğru cavabımızı görmüş oluruz. Hansı yazılış yenə də deyir ki, yanlışdır burada? Yenə də D variantı. Çünki ikilik sayı sistemində 2 ola bilməz. Burada verilmiş ifadənin açıq yazılışından istifadə etməklə x16'lığın qiymətini müəyyən indekslərə baxıram 0, 1 var, 2 var. Deməli 5, bu 0 deyə yəqin ki 0 oxşuyur, ö olmadığı üçün 0 olacaq. 5, 0 və 7. Yəni burada nə oldu? Y variantı. 16'lıq sayı sisteminin açıq yazılışı. İndi burada verilmiş ifadənin açıq yazılışından istifadə etməklə x ikilik qiymətini müəyyən edin. Yenə indekslərə baxıram. 0 var, 1 var, 2 var, 3 var, 4 var. Deməli qarşıda duranlarını sadəcə yazırım. Əslində bunu, baxın, bax, bu yazılışı, gəlin mən bir dənə sizə, bu yazılışı bizə belə də verə bilərdi. 1 vurulsun, x kimi yazıram burada, 2 üstü 4, üstəgəl 1 vurulsun, 2 üstü 1, üstəgəl 1 vurulsun, 2 üstü 0. Niyə belə verə bilərdi? Çünki ortalarda, burada vuraqlarda belə yazım, ortalardakı onsuz sıfırı nəyə vursaq sıfır prinsipi vardır. Deməli, dördüncü indeksdə 1 dayanıb. Üçüncü indeksdə deməli 0 dayanıb ki yazmayıb. Onsuz da bunların cəmi 0 verir bizə. Sonra ikinci indeksdə 0 dayanıb. Sonra nədir? Birinci indeksdə 1 dayanıb. Sıfırıncı indeksdə də 1 dayanıb. Baxın belə. Eyni yazılışdır. Bax bayaq demək istədiyim belə bu idi. Deməli burada olur nə? D variantı. Bir sayı sistemində ilk 12 simvol bu şəkildə deyib təsvir olunmuşdursa, bu mövqeli sayı sisteminin əsasını müəyyən edin. Görək. Deməli 0, 1, 2, 3, A, B, 1, 0'dan başlayıb. Düzdürmü? Bax biz bu yazılışı arda rast gəlirik. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Onluq sayı sistemidir mi? Bu istifadə olunan simvollar bitdikdən sonra artıq başlayır təkrarlanmalar. 1, 0, biz 10 kimi tanıyırıq. 1, 1, 11 deyirik. 1, 2, 1, 3 gedir. Deməli, bax, bu 1, 0'dan əvvəldəki olan simvolların sayı mənim say sistemimin əsasını təşkil edir. Gəlin, tapaq. 1, 2, 3, 4, 5, 6 simvol varsa, deməli, söhbət hansı say sistemindən gedir? 6'lıq say sisteminden gedir. B variantı. Yanlış yazılışları müəyyən edin. A 3 16'lıq sayı sistemində ola bilər mi? Ola bilər. 796 onluqda ola bilər mi? Ola bilər. 5 MB. M deyilən bir şey var mı? Bu ola bilməz. Ona görə plus qoyub bunu götürürəm. 8'lik sayı sistemində bu yazılış ola bilər mi? Ola bilər. Ona görə bunu da götürmürəm. Sonra onluq sayı sistemində A anlayışı var mı? Yoxdur. Ona görə bunu götürürəm yanlış olduğu üçün. 16'lıq sayı sistemində Y var, K isə yoxdur. Bunu da götürürəm. Deməli 5 yox, üzr istəyirəm 3 5 6. A variantı. Ha, baxın, indi geldik bura. Burada ne deyir bize? Deməli 0 var, 1 var, 3 var. Ne yoktu? 2 yoktu. Deməli 2 ne olubdu?
2 olup 0. Ona göre de bak bu yazılış 13 A, B, C, D en soldaki indekste dayanan rakam. Sonra 2 2'nin demeli 3 yok. Bir de gelin ben özüm dedim. Özümde sayfa yazdım. Bu 1'di. Elə bildim 2'di. Bu D'ni yazıp 2 boş kalıp. 2 demeli ne olup? 0 olup. Sonra birinci indeks 2 olup. Sıfırıncı indeks de 9 olup. D 0 2 9 16'lık sayı sisteminde. Bu da oldu ne? B varyantı. Hansı yazılış yanlıştır diye yine baka bakın burada 8'liği görüyorum. C varyantı yanlıştır. 8'li sayı sistemi 8 ola bilmez. Burada açıq yazılış formasında x 8'liyi müəyyən edin. Bakın 1 var. Ne yoktu? 0 yoktu. 3 yoktu, 4 yoktu. Bakın 5 3'ün yerine 4'ün indeksi 0, 3'üncü indeksi 0, 2'nci indeksi 3, 1'inci indeksi 3, 0'ıncı indeksi 0. A varyantı. Yine de deyirəm, kimsə nəsə qaranlıq qalırsa hansısa formada, mənə WhatsApp üzərindən yazıb soruşa bilər. 8'lik sayı sisteminde verilmiş bu ədədin doğru açılışı yani demek belə olacak. 1, 0, 1, 2, 3, 4, 5. 1 vurulsun 8 üstü 5. Yine bir variantdadır. S variantı. Üstə gəl 2 vurulsun 8 üstü 4. Bu formada davam edir. Burada yazıp hesablayın. 1, 0, 1, 0 vurulsun 1, 1, 0, 2. Adi vurma da diğer say sistemlerinde olduğu kimi de burada. Sadece burada çok vaxtımızı aparmasın diye. Ben bunların her ikisini keçerim. Onlu say sistemine. Sonra qayıdıram təzədən ikilik say sistemini. 1, 0, 1, 0 elə onun özünə bərabərdir. 1, 2, 4, 8 qaydasına tətbiq eləyə bilərik. Bu nədir bəs? 8, 4, 12, bu da bir 13. Bu da 13. Bunları bir-birinə vuran neydi? 130. 130-u bəs biz ikilik say sisteminə dökəsi 2-yə bölə bölərmi? Xeyr. Çox sadə. 1, 2, 4, 8, 16, 32, 64, 128. 2-nin qüvvətlərini yazdıq mı? Yazdıq. Bizə lazım olan ədədlər 128 bizə lazımdır. Bir dənə lazımdır bizə. Üzərinə 2 gələndə 130 eləyir. Qalanlar hamısı nə olacaq? 0 olacaq. Deməli görək bu hansı variant? C variantında da burada doğru cavabı görmüş oluruq. Bu yalnız ikilikdən onluğa keçməyə yaramır. Həm də onluqdan ikiliyə keçməyə yarayır. Yəni burada da diqqət eləyək. Say sisteminin rəqəmləri artan sıra ilə 0, 1, 2, 3, A, B, C, D 8'lik olarsa bu say sisteminde A ve S rəqəminin cəmini 16'lık say sisteminde ifade edin. A ve S'ni. Burada 4 olacak A. Bu 5'di. Bu da 6'dı. Bu nədir? Bu oldu A'mız. A ve S deyirəm. Hə, 4'dü. S'miz nəyə bərabər? 6. İndi nədir? Bu say sisteminin 16'lık say sistemini ifade edin. Ne gəlin baxaq. 6'ın üzerine 4 gələndə. Ne eləyir? 10 eləyir. 18'lik say sisteminde var mı? Xeyir yoxdur. Ona göre 10'dan 8 çıxıram. 2 kalır. 2 kalır. Bu da bir yadda. Bu oldu ne? 1, 2. 8'li say sisteminde 1, 2. 1, 2'ni biz. 1, 2'ni. Keçirsek 16'lık say sistemine. Burada ne olacak? Burada olacak 1, 0. Burada 1, 0. Burada bir tane 1. Düzdür mü? Heh. Artık bunu 4 4 de buradan ayırsak adi 1 2 4 8 kaydasını tətbiq eləsək burada da 10 alınır ile 10 da A deməkdir. Burada S variantı olmuş olar. Söhbət 8'lik say sisteminden gelir diye toplamanın da 8'lik say sistemini etmək lazımdır. Sinifdə ümumi 43 8'lik say sisteminde şagird var. Sinifin 1 0 1 1 1 2'lik qız olarsa sinifdə neçə oğlan var? Cavab 16'lık say sisteminde deyir ifadə edin. Ümumi 43 şagird var düzdür. 43. 8'li say sistemi lazım. Sinifin 1, 0, 1, 1, 1'i kızdı. Bu ümumiden kızın sayını çıksa ne kadar bize? Tabii ki neyi soruşur bize? Neyse, ha, oğlanların sayı kadar. Gəlin bunu da keçidək. Neye? 8'li say sistemine. 7, 2. 2, 7. 3'den 7 çıkmak olmaz. Bu 4'ten bir 8'lik veririk bura. Ne eləyir? 3'ün üstüne 8'den 11. 11'den 7 çıkan neçə eləyir? 4. İndi 4'te bir diri getmişti, bir 8'lik vermişti bura. 3 kalıp 3'ten de 2 çıkan da 1. 1, 4 bu 8'lik say sisteminde. İndi bu 1, 4'ü
Çevirməliyik biz 16'lıq say sistemi. Nə cür eləyirik? 1, 0, 0, bu da 1. Düzdür mü? İndi bunu da 4-4 ayırma qaydasından ayırsaq. 1, 2, 4, 8. Burada neçə qalır? 12. Bəs 12 16'lıq say sisteminə nəyə bərabərdir? S-yə. A, B, S, bəli, doğrudur. A variantı. Sinifin 20%-ını əla qiymətlərlə oxuyan 1-0-1-0 sayda şagird təşkil edir. Sinifi olan uşaqların ümumi sayı, onluq say sistemini təsvir edin. 1-0-1-0 ona bərabər. 20%-ı sinifin 20%-ı əla qiymətlərlə oxuyan 10 sayda şagird təşkil edir. Dəqiqə, sualın qoyuluşunu tam başa düşmədim mən. Sinifin 20%-ını əla qiymətlərlə oxuyan 10 şagird təşkil edir. Hə, belə deyək də. 10 şagird 20%-dirsə, ümumi sayı soruşur bizdə. Ümumi sayda 100%-dır. Bu da x-dir. X bərabərdir. 10 vur 100 böl 20. Burada deməli 1, 2, bu da 1, 50. Cavabımız olur 50. B variantı. Gəldi 27-ci suala. Bir onluq say sisteminde verilmiş ifadənin nəticəsini ikilik say sisteminde yazın. 0 var. Baxın. 0 var. 1 yoxdur. 2 var. 3 var. Nə deyirindi? Bu deyir ifadənin nəticəsi ikilik say sisteminde. Aha. Gəlin baxaq. 3 var mı? Elə 3 özüdür. 2 də var. 2 özüdür. İkinci indeks. Birinci indeks yoxdur. Deməli 0-dır. Birinci indeks yoxdur. Bir de bu 5'dir. 3205'ten gelir söhbət. Bir bunu ben bir kenara yazayım. Ya da kenara yazmayayım. 3205'i buraya yazın. Başlayayım buradan. 1, 2, 4, 8, 16, 32, 64, 128, 256, 512, 1024, 2048. Yazdın mı belə? Yazdım. İndi mənə lazım olanlar 4096 niyə yazmadım? Çünki özündən böyük yaza bilmərəm. Bu deyək ki, bunu götürdük buradan. Bu nağdıdır. 1024'ü de götürürüz. 2048'den 1024'ü toplayan da 3072 geliyor. Bunu da götürdük. Şimdi 3072'den 3205'ten rahat olsun diye 3072'ni ben çıxıram. Görün mənə nə lazımdır. 5'ten 3 çıxan, 2 çıxan da 3. Buradan 1 onluq veririk. Ondan 7 çıxan da 3. Burada 1. 133 lazımdır mənə. 133'e ne cür alıram? Baxın, bura 1 götürərəm. Bura 1 götürərəm. Sonra 133 almaq üçün bir 4'ü götürərəm 132 eləyər. 132 eləyər. Bir dənə də 1 götürərəm 133 eləyər. Qalanlar olar 0. Deməli 11, 2 dənə 0, 1, 4 dənə 0, 101. B variantı. Yəni çox da belə deyim 3205-i 2-2 bölə-bölə getsək bizə çox əziyyət olardı. Nəyə 2 özümüz o qədər əziyyətə salıb. İkilik say sistemindəki ədədlərin hansı ən böyükdür? Baxın, bəzən burada baxan kimi mən artıq görürəm ki, burada A variantı ən böyükdür. Bunu hardan bilirəm? Burada müəllimlər çaşırlar ki, deyirlər bəs burada birlərin sayı çoxdur axı. Baxın, belə bir şey deyim sizə. Bu 10.000'dir, düzdür mü? 9.999 yazsam hansı böyük? Təbii ki 10.000. Mərtəbə sayı harda çoxdursa, həmən ədəd böyükdür. Burada da mərtəbə sayına baxın. Mərtəbə sayı harda çoxdursa həmən ədəd böyükdür. Yəni bu 9'lar və yaxud da 1'in çox olması sizi çaşdırmasın. Telefon mağazasında 30X say sistemində A markalı 21 X say sistemində B markalı, üstəgəl 5X say sistemində S markalı, üstəgəl 4X say sistemində D markalı telefon var. Mağazada 63X say sistemində neçə telefon var? Onluq say sistemində telefonları ifadə edin. Hansı say sistemi de? Ha, bu 8. sınıf kitabında var. Meyveler hakkında böyle bir ders var. Bak, bu formada bunları tabii ki bunlar cemlerinde 600x say sisteminde verecek. Bunları da çok sade formada onluk say sistemini çeviririk. Adi kaydı 0-1 yazarak olsun. Ne olacak? 3x üstte gel. 0 vurulsun x üstü 0. Yani 0 özelliği. Ona göre yazmıyor. Bu ne olacak? 2x üstte gel 1. Böyle bir şey diyeyim de 21x yazsa 0,1 beraber 2x üstecel 1 vurulsun x üstü 0. X'in üstü 0. Milyonun üstü 0. Neyin üstü 0 olur olsun 1 verir. 1 de 1'e vuranda 1 edilir. Böyle yazdım. Üstecel 5 özü 0 olduğu için. Üstecel 4 özü beraber 6x üstecel 3. İndi. 3x, 2x, 5x.
üstecel bu nedir? 10 beraber 6x üstecel 3'e. Burada x beraber olur neye? Deməli, məlumlar bir tərəfə, məhsullar bir tərəfə keçəndə bu keçir bu tərəfə, bu da gəlir bu tərəfə. X beraber olur 7'ye. Deməli, say sistemi neymiş? 7. Baxıram, 7 burada say sistemi yalnız A variantında verilir. Gəlin, amma keçib də baxalım. Mağaza nə qədər? 6, 3, 6, 3. 6, 3, 7'lik say sisteminde. 0, 1 beraber 6 vurulsun 7 üstü 1, üstəcəl 3 vurulsun 7 üstü 0. Bu da eləyir, elə 45 özü A variantı doğru cavabımız olmuş olur. FFAS 16'lıq bir 8'li say sistemini tapın. Bu arada videoya baxırsınızsa eğer dinləyirsinizsə bu hissələri bir dənə oradan əziyyətini çəkirsiniz, əla işarəsini tıklayırsınız, bir dənə yorum yazırsınız, bir dəfə paylaşırsınız. Siz de mənə belə dəstək olursunuz ki, nə qədər belə deyək ki, baxış sayı çoxalsa, bir o qədər də biz həvəsdən dərsləri çəkib kanalda yerləşdirəcəyik inşallah. 8, 16'lıqdır, bir 8'liyə çevirin. Birinci bunları 2'liyə çevirməliyik. S neydi bizdə? A, B, S, 12. 12'nin ikili say sistemli yazılışı neydi? 1, 1, 0, 0. A'nın ikili say sistemli yazılışı 1, 0, 1, 0. F'inki 4 tane 1, bu F'de 4 tane 1. Biz bunu yazandan sonra heç bir tamamlama işleri aparmıyoruz. Çünkü hamısı 4 bitti. 3 sayırırıq. 3, 3. Bu 3 tane. Bu 3 tane. Burada bir tane birimiz var. 1, 2, 3 tane burada. 3 tane de burada. İndi bu 1, 0, 0 ne verir bize? 4. Bu bize verir 1, 2, 4 kaydasından yazsak 5. Bu 6. Bu 7. 7, 1. Belə deyək da 1 milyon, yox 1 milyon 4. 177.654 seç I variantı. Ama deyə bilməliyik aslında bak. Ona da dikkat edin, deyə bilməliyik. 31-ci sual. Hansı hesablama 8'li say sisteminde aparılmıştır? Gəlin baxaq. 4, 5 üstəgəl 1, 7. 8'li say sisteminde hesablayaq gəlin biz birinci bunu. 5'in üstüne 7 neçə eləyir? 12. 12'den 8 çıxanda 4 yazırıq. 1 yadda 4'ün üstüne 1. 5, bir de yadda 6. 6 ile A variantı doğru cevaptı ki. Bildik da niye? Bak gəlin ikinci ne yazıq? 52 üstəgəl 88 deyə bilməliyik ama yenə də deyirəm. 2'nin üstüne 8 gələndə 10. Ondan 8 çıxanda 2 yazıram 1 yadda. 5'in üstüne 8, 3, 13 daha doğrusu. Bir de yadda 14. 14'ten 8 çıxıram 6, bu da 1 yadda. 1, 6, 2 ama burada 7. Bu formada hesablayırsınız. Bu oldu deməli A variantı. Onluk say sisteminde verilmiş 27 ədədini ikilik say sisteminde göstərin. 1, 2, 4, 8, 16, 32'ni yazırıq mı? Xeyr. 1, 16'ın üstüne 8 yani 24, bize bir de 3 lazımdır. 11, 0, 11 A variantı. Onluk say sistemindeki 15 ədədini ikilik say sisteminde göstərin. 15 bayağı da dediğimiz gibi 4 tane 1'dir. İşte bunu hesablamırıq. 15 4 tane 1'di, 31 5 tane 1'di, 63 6 tane 1'di. Bak bu formada gelir. 8'li say sisteminde yazılmış ədədin her bir simvolu, rəqəmi, neçə ikilik rəqəmə uyğundur? Bayaq dediyimiz kimi 8'li say sistemi baxın n beraber 8'di, i beraber 3 bitti. İkili say sisteminde bir simvol 1 bit olduğuna göre 3 tanesine uyğundur. Y variantı. İkili say sisteminde verilmiş ədədin onluk say sisteminde göstərin deyir. Bayaq nə dedik biz? 5 tane 1. 5 tane 1 nə dedik? 31 A variantı. Verilmiş AB 16'lık ədədini onluq say sisteminde göstərin. AB 16'lık 0, 1 bərabərdir. A vurulsun 16 üstü 1, üstəgəl B vurulsun 16 üstü 0. O da bərabərdir. 10'du bu 160. Üstəgəl B de 11. Bu da 171. Ne oldu bu? S variantı. Nəticəni deyir onluq say sistemində göstərin. 1, 1, 1, 7-dir. 7 ilə 7 özüdür. F15-dir. Bu da 1 özüdür. 14, 15, bu da 15. Cavab edir 30. A variantı. 38-də. İfadəsini onluq say sistemində hesablayın. Onluq deyirsən, mən birbaşa çevirib toplayaram da bunlar. Neyirəm ki, özüməcəyik. Və yaxud da heç bunu çevirməyək. Gəlin, 1, 2, 4, 8 qaydasından A1 üstəgəl 1 y yazaram. Bu da bizə nə verir? Bunlar sıfırlar dediğimde bize 9 verir.
Bakın birin üstüne Y neydi? 14, 15, 15'in üstüne 9, 24. 24 16'lık sayı sisteminde olmadığı için 16'ını çıkaran bunlar neçe kalır? Geride kalır 8 kalır bir yadda. A neydi? 1. A neydi daha doğrusu üstüne 10. 10 üstüne 1, 11. Bir diğer de 12. 12 bize ne verir? A, B yine S'ni verir. Şimdi bu S1 16'lık sayı sistemindedir. Bize bunu neye çevirin diyor. 10'luk sayı sistemi. S1 16'lık 0 1. Beraberdi. S yani 12 vurulsun 16 üstü 1 üste gel 1 vurulsun 16 üstü 0. O da beraberdi. Biz 12'ni 16'ya vuranda demeli 10 tanesi 160 100 belediye diye ne çeyreği burada bir de kenarda vurun. 16 12 fikrim dağıldı. 2 defa 6'nın 12 2 defa 1'in 2 bir de 3 6 bir defa 1'in de 1 2 9 1 192 192 üste gel 1. 193 cevabını görmüyor. Diye diyorum. Haritası 100% sıfırladım hesabı yanında. A1. 1'in üstüne 15. Bu da bize 9 verir. Düzdü mü? Bu bize 9 verirse. 15, 9, 24. 24'ten 16 çıkanda 8. 8 değil ha. 1 yazmış ama o fikir verin. Burada 8 demiş ama burada ama 1 yazmış ama. Burada 8 olan da bu değil 200. Özür hesabı edeyim. Bak 8 yazıp burada 1 yazmış. Bu da oldu D varyantı. Bazardığım kadar süratle izah etmeye çalışıyorum ki müellimler çok böyle titizliğine giden de yorulurlar. Ki yani bu bildiğimiz şeyler veyahut da şagirdler olsun esasen de. Ümumiyetle videoların gidişatı hakkında fikirleriniz de yazabilir. Tenkidi fikirler de yazabilirsiniz. Hiçbir problem yoktu. Tenkidi olmasa inkişaf olmasa hiçbir yerde. 10'luk sayı sisteminde olan 161 adedini 16'lık sayı sisteminde yazın. 161'i bölerim 16'ya. 10 defa 160 eliyor. Burada 1. Demek 11. Ama A 1 olur. A varyantı. Verilmiş 5F. Adedini 10'luk sayı sisteminde gösterin. 5F. 16'lık 0, 1. Beraber. 5 vurulsun 16 üstü 1 üste gel. 15 vurulsun 16 üstü 0. Beraber. 5'i biz 16'ya vursak eliyor 80. Üstüne 15 gelse eliyor 95. Bu da olur S varyantı. Verilmiş AS 16'lık adedin 10'luk sayı sisteminde AS 16'lık 0 1 beraberdi. 10 vurulsun 16 üstü 1 üste gel 11 12 vurulsun 16 üstü 0 beraberdi. 160 üste gel 12 beraber 172. Burada da olur B varyantı. 10'luk sayı sisteminde verilmiş 23 adedini ikilik sayı sisteminde gösterin. 1, 2, 4, 8, 16. 23 değil mi? 1, 1, 1, 1. Bize 0. 10, 111. C varyantı. İkilik sayı sisteminde verilmiş 10, 11, 0 diyeç. 10'luk sayı sisteminde gösterin bir. 1, 2, 4, 8, 16. Bu cetti, bu cetti. Bu ne çeliyir? 22. Cemleyen de bunları 22 çeliyir. D varyantı. 16'lık sayı sisteminde olan bir AS adedini 10'luk sayı sisteminde gösterin. 1, AS. Hemen onlukta değil. 0, 1, 2. Beraber 1 vurulsun 16'nın kvadratı. Üste gel 10 vurulsun 16. Üste gel 12 vurulsun 16 üstü. Burada. Bir yazım 0. 16'nın kvadratı 256. Üste gel bildiğimiz kimi. Bu da 160. Üste gel 12. Beraberdi. Bunlar biz cemlesi 6, 0, 2. Sonu 8 olur. Son 8'den olan bir tane B varyantını görüyorum burada. 428 diyor. 2, 5. Bu da 1. 2 eliyor. 4, 1, 3. Bir diğer de 4. 428 ile B varyantı doğru cevap. Verilmiş 45, 16 adedini 10'luk sayı sisteminde gösterin. 45, 16'lıktadır. 0, 1 yazırız. 45 demeye olmaz ama yine de diyeceğim. Sadece verdişti. Dilimizde adedi gören kim adlan çağırmak. 4 vurulsun 16 üstü 1 üste gel. 5 vurulsun 16 üstü 0 beraberdi. Bu bize ne verecek? 4 defa 16'ın 64 üste gel 5 beraberdi 69'u verir. Bu da bize A varyantı. 16'lık sayı sisteminde verilmiş 10 adedini ikilik sayı sisteminde gösterin.
1-0 ədədi da onda budur. 10 deyib bizi çaşdırmasın. 1-0 ədədini deyir. Bax, 16-lıq say sistemində verilmiş 1-0 ədədini 10-luq say sistemində göstərin deyir. Bu zaman bax 10 ədədini çaşıb A kimi götürməyin ha burada. 1-0 ədədini özün veribdir. 0-a 4 tənə 0 yazırıq. 1-ə də 1 yazırıq. Bir yanında 4 tənə 0 A variantı. 1-0-0 16-lıq ədədini 10-luq say sistemində göstərin. Baxın 1-0-0 16-lıq. Bu nə deməkdir? 16'nın kvadratı, evvelde bunu demiştim. 16'nın kvadratı bir yanında neyse mesela kvadrat dediğimiz için 2 tane 0. Mesela şimdi biz 16 üstü 3 yazsaydık 10'luk say sistemini. Bu 16'lık say sistemi bir yanında 3 tane 0 idi. Ona göre de bu 16'nın kvadratı ile bu da 256 D variantı. Verilmiş bir A adedini 10'luk say sisteminde gösterin. Bir A 0, 1, 1 vurursun 16 üstü 1, üste gel 10 vurursun 16 üstü 0, beraberdi. 16 üste gel 10, beraber 26. Bu da olur B variantı. Verilmiş adetlerden bir hangisi en büyüktür? bunu ancak çevirip biz yoklayabiliriz. 0, 1. Böyle fikrinizi de çevirebilirsem ben yaxşı. 4 defa 16'nın üstü 1 ile 16 idi. 64, bu da 1, 65. İkinci 0 1 yazsak 16 üstte gel 10 26 ile bu 81 özü 0 1 bu 80 öz eliyir 1 2 4 8 elesek bu da 10 eliyir 12 eliyir. Bunların en büyük hansıdır içerisinde? Tabii ki C variantı. Hamısını 10'luğa çevirdim. Yine baktım. Hamısına 10'lukta baktım. İfadenin hansı doğrudur deyir. Ha, burada da ancak mecbur ki hesaplayıp bakalım. Baxın burada birini hesablasam yəqin ki bunlar mənə kifayət eləyər. Bunun hamısına baxın. 1, 2, 4, 8, 16, 32, 64. 64 bu da 8. Bu eləyir 6, 72. Bu da 3, 75 eləyir. 75, 75'ten böyüdü. Bu yanlışdır. Bu getdi. 4 B'nə verir 0, 1. 64 üstə gəl 11 eləyir. Da bu 4 vurursa 16 üstü 1. 64 üstü gəl 11. Bu da 75 eləyir. 75 yenə böyük deyil. 75 75'ten kiçik deyil. Bak bu yazılışdır. Bir artı ikisinin tabanında bəs eləyir. 75 75'e beraber mi? Bəli, beraber. D variantı doğru cavabımızdır. Bəli müəllimlər və şagirdlər. Bugünlük 50 dənə bəsdir və mən qrupa sorğu atmışdım. Demişdiniz ki yarı yarı olsun. Yani burada 100 sualdır səhv eləmirəmsə. 50 sual da gələn dəfə həll olunur. Bir videoya. Rəy yazmağı, fikir bildirməyi unutmayın ki, mən də öz üzərimdə təkmilləşdirmə işləri apara bilim.